sos talayına cetkinemi özümdü el esteti durar mağa Bütünde kıdırıp Orunbay Çomatam'dın üyünü tuşoğu kesti toyuğu deyip eldi çakırıp gergen. Akıl mı? Akıl Çomatam. Biz Alatau dağlarının Tanrı'ya yakın olan bir dağın eteğinde, Narınçayın sahilindeyik. Çok güzel bir, sefalı bir yerdi. Türkistan torpağının en sevimli insanların arasındaki her şeyden kabak. Torpağın en güzel nimeti, yerin en güzel nimeti insanlar dolların adet eneleridir. Türk halkların, hansların kapısını açsan, orada yüz illerle, min illerle babamızın koruduklarını koruyup saklayıplar. O büyün de bu aileştiğimiz süfrede ben çok garibe adetlerin şahidi oldum. Her şeyden kabak burada konağa yüksek hürmet var. Kapını açıp içeri girende ele bir şey özünle nur getirir konak bu eve. Ve o konağa kulluk elemek herkesin borcudur. Ben o ev yesinle bu ev sahibinden o nuru gördüm ben. Konak olan hürmeti gördüm ben. Her şeyden kabak hansı evcığa, hansı aileye geçsem, sen istesen de istemesen de onun duzunu söreğini kesmelisin onun. Ve kesmeyen de tabii ki sizden inciyerler. Ve süfra başında eyleşen zaman konağa yüksek kıymet verilir, konağa yüksek hürmet olunur. Ve süfrenin pişen nimetlerinin, hazırlanan nimetlerinin en tatlısını, en güzelini mehz konağa vermeliler. Adice bir şey diyeyim ben. Süfrede her şey var. Allah bol eylesin. Hemşe süfrelerimiz bereketli olsun. Dünyamız emin aman olsun. Türk cemaatlerinin, Turan cemaatinin, Türkçülerin, Türk dili halkların ve dünyanın yaxşı insanların, yaxşı halkların hamısı süfresi bol olsun. Eyleştik, konağa xüsusi yerde de eyleştirdiler. Benden bir sağ tarafta sakalımız eyleşir. Ama dediler, konağ başta eyleşmeli. Tabii ki bunların adet enlerine, hürmet enlerine, hürmetle yanaşmak lazımdır. Bir bunu dat, bir buna bak. Bu çok tatlıdır, bu çok lezzetlidir. Böyle bilirsen, istesen de istemesen de her şeyi seviye yavaş yedirdiler. Ve yaxşı olar ki, konağ büyük hürmetle, büyük mühabbetle, lezzetle yemeği yesin ki, ev yesin de kokuş olsun. Konağa hürmet alameti olarak koyunun baş hissesini getirirler. Yanında da bıçağı var. Ve konağ bu nimetin bir hissesini dadandan sonra, bu nedir? Kavurga. Ha, kavurga. Siz de kavurga deyirsiniz. Çok güzel. Bize de kavurga deyirler. Qonaq bu kəllə hissəsinin bir hissəsini dadandan sonra hamıya buna nimətdən verməlidir. Yəni adət belədir ki, qonaq əlini vurmalıdır, birinci qonaq dadmalıdır, ondan sonra öbürlər. Deməli 5-6 cür yemək gətirdilər və bu yeməklərin hamısının belə deyək də o yemək hissələrinin hamısının özünün yeri var. Yəni qonağın yeri var. Ən dadlı yerini, ən yaxşı yerini birinci qonağa verməlidir və süfrədə nə tər əyləşilibsə də hörmətli adamlar o hissələri o arasına bölməlidirlər. Və yüz illərlə, min illərlə babalarımızın... Canbaş. Buyurun. Canbaş deyən... Canbaşdır bunun adı, ha? Yəni, çox üzr istəyirəm, çox balaca hissədir. Bunu biz bir həftəyə yiyib qutarmaq, amma onu bir dəfəyə yeməlisən, baxın. Və burada çox qəribə şeylər var. Babalarımızın yüz illər, min illər mətbəx mədəniyyətinin nümunələri burada var. Bağarsağın içinə basılmış hissədir. Bir hissə gətirib qoyurlar bura. Yüz illərlə, min illərlə babalarımızın həyatdan çıxardığı nəticələrini süfrələrdə də bunlar özünü göstərməkdədir. Mən çox böyük məmuniyyətlə, mən çox böyük həvəslə bu torpağa gəlmişəm və özümü çox məmun hiss edirəm burada. Bayaq söhbət edəndə mənə söz verdilər bir qonaq kimi. Mən dedim ki, mən bura qonaq kimi gəlmədim. Burada bir daşın, bir torpağın bir hissəsi kimi gəldim və bu millətin, bu insanların bir hissəsi kimi gəldim bura və doğrudan dedədir. Mən ilə sərhədə keçəndə istəyirədim bu doğmanlığı, bu gözəlliyi. Və insanların nəfəsində, insanların səsində, insanların danışığında, türk danışıqlarına da mən bunları istəyirədim. İndi mən Anar bəyə söz verəcəm. Bu, oğlum, bizim ata-babadan qalğan tərtib. Doğru. Tapqan taşıqandı qonaqqa vermək. Qonaq deyən etə qoş. Qoş. В честь гостя все это мероприятие проводится в честь вас. Спасибо. Сіз оны ерден келген жоқсыз, те ерден келген жоқсыз. Сіз
Azerbaycan'dan geldiniz. Azerbaycan'dan gelip Kırgız'ın emine ekenin görüp bizdin kalı o alıstan gelgen konakka öte jakşı kalı oladı. İşlerin iyilikli olsun. Ömrün uzun olsun.